İlham Əliyev, Zəngəzur bizim dədə-baba torpağımızdır. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Bəli, Ermənistan məyusluğu davam edəcək. Çünki görünür ki, onlar hələ də müharibədən tam nəticə çıxarmayıblar. Çünki onların bəzi yersiz bəyanatları, addımları onu göstərir ki, onlar hələ nəticə çıxarmalıdırlar. İkinci Qarabağ müharibəsini unutmamalıdırlar. Bu barədə Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibəsində bildirib. Şarl Mişel İrəvanda olarkən sərhəd ərazilərini mübahisəyə ərazilər adlandırırdı. Sözün düzü mən də bu ifadə ilə razı deyiləm. Çünki biz hesab edirik ki, bu bizim ərazilərdir. Mən hesab edirəm ki, bu Zəngəzur ərazidir. Zəngəzur isə bizim dədə-baba torpağımızdır və biz öz ərazimizdəyik. Dövlət başçısı əlavə edib.